Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Xalq artisti Flora Kərimova sosial media hesabında yeni paylaşım edib. Flora Kərimovanın paylaşımında qızı Zümrüt və yeni doğulan nəvəsi yer alıb. Balamın gözündə ana yorğunluğunun naxışı var. İllər öncə mənə deyiləndə ki, qızınız sizə oxşayır, qəribə gəlirdi. İndi baxıram qızıma, mən ana olduğum yaşdadır. Qoynunda körpəsi var. Yuxusuz gözlərimdən öpürəm qızım, deyə Flora Kərimova paylaşımına qeyd edib. Həmin görüntüləri təqdim edirik. Buyurun, izləyin.